Herkese salamlar dostlar, bu videoda dəli olacaqsınız, düzün deyirəm, dəli olacaqsınız, dəli edici bir videodur bu. Başlayaq, buraları hamısını keçə-keçə ən üstdə çatmağa ulaşacaq. Əgər məsələn buralarda falan yıxılsaq, yəni ki, batdıq deməkdir. Mən bundan əvvəl çoxlu oynadım, çox da yıxıldım, inşallah yenə yıxılmaram. Həmin anda videonu bağladım. 12 dəqiqədə 13 dəqiqədir ki video oynayacağım. Yıxılmayaq. Yıxılsaq ən böyük səhvlərimizdən biri olacaq. Ha, buralar hələ ki noob səviyyələrdir. Qabaqlarda falan üjə biraz çoxalır yəni parkurun o boşluqları. Deyim də, baxın buradakı boşluq var. Boşluq elə bil ki bununla bu aşağıdakının arası bu boyda olur. Oradan ora tullanmağa çalışacaq. O da ki bizi məhv eləyir də. Nəsə, tullanma. Burada bir dənə checkpoint var idi. Onu götürmüşəm. Amma checkpointlərin heç bir heç nəyi yaramır. Onu da deyim. Qəşəng, tullan. Buradan bir dənə lava strikalardan var. Ev nəsiyyədi bir dənə bir otaq almaq istəyirəm. Nəsə, tullan, qəşəng. Bir dəqiqə, bu qatar raylarında biraz diqqətli olaq. Ala, heç nə olmuş ki? Heç nə olmuş. Dayan, yıxılırdıq az qala. Hə, ortalarında heç nə olmur. Ortaları elə belə qoyublar. Can, Aha, tullan, oy. Bax, boşluq. Buradan tullanmağımız lazımdır. Qəşək, tullan. Tullan, ikinci boşluq getdi. Burada da bir dənə checkpoint var idi. O da yadımda qalıb. Aha, gedək hələ ki. Bir dənə yıxılmayaq. O, dostlar, onu dua edin ki, yıxılmayaq. Qəşək, tullanırıq hələ ki. Hələ ki, gedirik, hələ ki, yaxşıdır. Uyda, tullan, buralarda boşluqlar çoxdur. Tullan, buradan da. Ba, aranı görsən, ba, up boyda ara. İndi, ba, belə gəlib, mən tullanmalıyam. Qəşək, tullandı. Burada da ara var. Ara var, tullan, qəşək. Ara var. Sonra, dekongon, 50 kilogram dekongon. 50 kilogramlıq dekongon istəyən. Nəysə. Tullan, su bariyerləri var. Su bariyerləri var. Yıxılma, dəli olacaq. Yoxsa dəli olacaq, dəli xanaya getmək istəmirəm. Aha, haradan gedir? Bu tərəfdən. Buradan gedəcəyik. Qatar yolu buradandır. Qaç. Qəşək. Gentleman, ay, getim. Ola, neynisən? Yəni, dümdüz. Heç nə, aşağıda heç nə yoxdur. Aşağı sakit bir yerdir. Hə, füsum, gəldik. Tullan. İki, buralarda deyəsən, daha düşmək yox. Bir dəqiqə. Hə, heç nə yoxdur burada. Gedək yenə. Hələ ki, problem yoxdur. 10 dənə də enerjidir, nədir? 10 dənə də enerjimiz var. 15 dəqiqədir bu oyunu oynayıram. Hissələrə bölmüşəm. İnşallah bu video alınar etsənsə. Biraz bir 7 dəqiqə falan olsun da bu video. Hər dəfə 3-4 dəqiqəsində yıxılıram. Sonra da ərinirəm çıxmağa. Burada bug var görəsən. Bir dəfə yıxıldım buradan. Bir dəqiqə, bura tullan. Qəşək. Hə, füsiyon, bu daş, dadi daşdır. Burada getmək olar. Tullarsan bir dəfə də. Konsentrasiyonunuz olmalıdır ki, yəni sakit olmalısınız ki, bunu apara biləsiniz. Buradan sonra çətinləşir deyə, mən sakit duracam, sadəcə videonun özünə baxın. Bir dənə də Adventure mahnı. Qəşək, sakit duruq, arada sırada danışacam. Səsində polno, getdik. Qəşək gedirik. Burada bir daha boşluq olacaq. Oranı keçməyə çalışaq. Tullan. Aba bura. Səsini alıram. Çünki burada 4-5 dəfə yıxılmışam. Yenə yıxılmarıq inşallah bir damca arxaya. Cum. Yıxılma. Allah belanı. Hələ ki sakinliyimi qoruyuram. Həmin o düşdüyüm anı fikirləşməməyə çalışıram. Unutmağa çalışıram. Nəysə. Sakinəm hələ ki. Dəli olmamışam, şükür Allaha. Dəli olacaq. Yıxılma. Ağlamaq yoxdur. Biraz şənlik, gül. Yenə yallah eləyəcəm. Gedəcəm həmin yeri. O qatarlar. Araya, o boşluğa. Oradan tullansam, bir də bu boyda yer var. Bir dənə belə güz verə. Tullanasan. Gedəsən düz o daşlıq yerə çıxasan. Daşlığa baxın, ürək şəklindədir. Nəysə, gedək. Gedək, düşmədən gedək. Tullan. Oy da.
Onların araları boşluqdur. Adam orada dəli eləyir. Araları boşluq olmasa biraz sakitlik ola bilər. Buradan düşə bilirik. Yox ha, buradan düşəmirik. Düşməyə də çalışma düşün ki, düşsən birbaşa buradan deyirsən ki, məni dəlixanaya aparın. Ah, qəşəng. Özü çıxır. Allah! Oy, da bax burada diqqətli olmaq lazım. Bax düşürdüm, ha gedirdim. Az qala rəhmətlikdim. Onun üçün bax oralarda biraz sakitliyimizi qorumaq lazımdır. Qəşəng, get, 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 get. Get hələ ki, sakitəm, hələ ki, sakitəm. O sakit olacağım da hələ ki, yıxılmamışam ki bir yerdə. Ana! Bu nə dola bug var, Oy da! Gördünüz onu? O da mən buradan tullanacağım. Sakitliyimizi qorumaq üçün buradan tullan. Oy da gözlə gözlə gözlə. Tullan tullan tullan. Bir dəqiqə bug dayı hələ ki. Düş düş yaxşı düş düş düş. Həminki yerdən deyir elə. No eləmə. Burada nə tər qurtaracağım mən özüm hə. Qurtardım qəşək. Buraları jo qədər elədim ki bug var jo. Tullan. Oraları yaxın durma. Bak buradan. Buradan füsun. Qatarı qatara tullan. Qatardan o tərəfə asandır. Dostlar, əgər buradan o tərəfə düşsəm, inşallah bu qatarı keçə bilərəm. Amin Allah, inşallah keçə bilərəm. Yəni ki, buradan qatardan o tərəfə keçsəm, keçə bilməsəm, ha vaxt ki, onu deyim də qısacası. Ha vaxt ki, yıxıldım, o vaxtda video bitəcək. Yıxıldığım anda video bitəcək dostlar. Bay bay.